Salam, xoş gördük. Müharibə bugün həm də sosial şəbəkələrdə davam edir. Sentyabrın 27-sindən bugünə kimi sosial şəbəkələrdə istər media nümayəndələri, istər adi vətəndaşlar, istifadəçilər aktiv olmağa çalışırlar. Və bu aktivlik dövründə müəyyən mövzulara toxunurlar, hansı ki onların bir çoxunun bizə yalnız zərəri olur. Və istərdim ki, elə sosial şəbəkə də media nümayəndələrinin paylaşımlarını da, istifadəçilərin rolunu da həmkarım Turan İbrahimovla müzakirə edək. Turan, xoş gəlmişsiniz. Xoş gəldik. Turan, bugün vətəndaş çox məsuliyyətli olmalıdır. Xüsusilə də sosial şəbəkələrdə. Özümüzü necə aparırıq? Sosial şəbəkələrdə özümüzü təbii ki, həmişə gileyləndiyimiz şəkildə aparmırıq. Yəni, peşəkarların, Azərbaycanda ictimai rəylə işləyən hər kəsin sosial şəbəkə istifadəçilərindən o nəyi görürlər, nədən narazı idilarsa, o cür aparmadıqlarını görürük. Yəni, ümumi hər kəs vətənpərvərdir, hər kəs dövlətin yanındadır, dövlətçidir. Ali Baş Komandanın bütün hər bir çağırışına, hətta jestlərinə belə reaksiya verir. Bu baxımdan əladır. Amma problem nədən ibarətdir? Mütəşəkkillik yoxdur. Hər kəs eyni hədəfə vurur kimi görsənir, amma görürsən ki, bəzən o eyni hədəf hər kəs üçün eyni deyil. Yəni, müxtəlif hədəflər var, hər kəs o müxtəlif hədəfləri eyni hədəf kimi görür və müəyyən mənada o fərqli hədəflər ortaya çıxır. O baxımdan problem var. Məsəl üçün, mən istəyirsiniz bir nümunə gətirim. Problem nədir? Hər kəs bacardığı kimi savaşır, informasiya müharibəsinə aparır müxtəlif platformalarda. Və görürsən ki, söhüşənlərlə söhüşənlər var, ondan sonra nağıl danışanlarla, onların nağıl danışmağına adekvat zarafat eləyib, rişxənd eləyib onları susturanlar var. Təbii ki, qarşı tərəfdən söhbət gedir. Bir də qarşı tərəfə baxanda görürsən ki, onlar daha sistemli bu şəyə yanaşırlar, sanki bir mərkəzdən idarə olunurlar. Bizim ən böyük problemimiz sosial şəbəkədə o hədəfə vurmaqda, təbliğatımızı qurmaqda ondan ibarətdir ki, məsəl üçün, biri bir paylaşım eləyir, biz onu susturmaq istəyirik, sildirmək istəyirik, hamımız giririk, onun altına şərhlər yazırıq, hər kəs özü bacardığı kimi öz dilimizdə, ingilis dilində, başqa dillərdə nəsə edirlər, amma ermənilər nə edirlər? 3-4 adam əsas bir sima seçiblər, onlar müxtəlif yerlərdə gedirlər, paylaşımların altında müəyyən tezisləri paylaşırlar, yerdə qalan bütün kütlə ancaq onları layiq eləmək və onları dəstəkləyici altına şərhlər yazmaqla məşğullar. Bu isə ümumi o platformalarda, xüsusilə də bu Facebookda daha çox diqqət çəkir, həmən paylaşıma, məsələn, bizim üçün arzulanmayan paylaşıma baxanda onun altında ilk onların yanaşmasının rəyini görür. Bizimkilərdə isə bir pərakəndəlik var. Düzdür, son 1-2 gündə bununla bağlı yanlışlıq sanki bir qədər nəzərə alınır və o şəkildə mütəşəkkil davranmağa meyillər var. Burada da yəni bizim, belə deyək də, bir qədər hamımız fərqlənmək istəyirik. Biz komanda cəmiyyəti deyilik. Yəni, komanda şəklində oynamağı elə də xoşlamadığımıza görə hər kəs qolçu olmaq istəyir, hər kəs hücumçu olmaq istəyir, heç kim qapıda durmaq, müdafiəçi olmaq, əlavə o hücumu təşkil edəcək sağ, sol, cinah hücumçusu olmaq istəmir. Bu da özünü göstərir və buradan da nəticədə daxili auditoriyamız üçün də zərərli olan başqa nüanslar çıxır. Çox üzr istəyirəm sualı. Buyurun, buyurun. Mən biz burada adətən indi uğurlarımız bir kənara qalsın, uğurlarımız göz qabağındadır. Ordu, Ali Baş Komanda, dövlət, cəmiyyət və bunların hamısının vəhdəti nəticədə digər platformalarda da bizim üstünlüyümüzü ortaya çıxardır. Amma biz qüsurlardan, çatışmazlıqlardan ona görə danışırıq ki, bunları da korrekt edək və daha möhtəşəm olsun. Əslində, sizin dediyinizə qüvvət, bir neçə dildə hətta müharibə aparmağımız sosial şəbəkələrdə bu özü çox böyük üstünlükdür. Yəni, bugün mən görürəm, istər media nümayəndələri içərisində, istər adi istifadəçilər içərisində ingilis dilində mətnlər yazılır, insanlar öz fikirlərini yazırlar. Sadəcə olaraq, media nümayəndələrinin də təbii ki, üstünlükləri var bizim həyatımızda, hər bir mövzuda, hələ xüsusda bu savaş mövzusunda. Amma bizim özümüzü qınamaq, biraz əvvəl də dediniz, bizim televiziyalarımızı qınamaq, yəni bugünkü gün biz özümüz də bilirik ki, internetdə hətta baş prokurorluq səviyyəsində məhdudiyyətlər var. Yəni bununla bağlı da dəfələrlə media nümayəndələrinə, istifadəçilərə xəbərdarlıqlar olunur. Hər paylaşımları etməyin, hər paylaşımların altında bəyənməyin, hər şeydə paylaşmayın, olmaz.
Amma mən istərdim ki, bax, bu qınaqlardan danışaq. Əslində bu... Yəni, bugünkü gün biz əgər özümüzü qınayırıqsa, bizə axı düşmən də görür, biz onunla davi edirik axı oradan. Qınaqdan, məncə, mən niyə görə qınaq dedim? Biz indi qüsurlarımızdan danışırıq. O demək deyil ki, biz nəticədə özümüzün pis, mənfi, zəif cəhətlərimizi qabardırıq. Xeyr, bunları ümumi müzakirə eləyib, ictimai qaydada, bəli, ictimai qaydada həllini tapmalıdır. Amma elə şeylər var ki, orada qərəz var, o müzakirə deyil. Bəli. Biz bir şeyi anlamalıyıq ki, bax siz də vurguladınız, müəyyən dövlətin hüquq-mühafizə orqanları səviyyəsində qadağaları var, məhdudiyyətləri var, tez-tez çağırışlar edilir. Bu normalda bir dəfə olmalıydı və daha olmamalıydı. Bizdə bu təcrübə olmadığına görə, bəzi məsələlərdə çox emosional davrandığımıza görə bu xəbərdarlıqları dəfələrlə əl edirlər. Bir də ki, bu bir faktdır, bu bir reallıqdır ki, Azərbaycan informasiya məkanı Belçika sindromunu yaşayır. Belçika sindromu nədən ibarətdir? Medianın Belçika sindromundan ibarətdir ki, əgər bir dövlətin, istəyir o dövlət iqtisadi cəhətdən, hərbi cəhətdən, ictimai siyasi mühitin formalaşması cəhətindən güclü olsun, bu fərqləmir. Əgər onun böyründə eyni dilli və yaxud da ki, əhalisinin böyük bir qisminin başa düşdüyü bir dildə danışan, böyük gücü, böyük imkanları olan dövlət varsa və onun media orqanlarının, biraz da konkretləşdirək, informasiya məkanının həmən bu kiçik dövlətə təsir etmə imkanları varsa, bu Belçika sindromu yaşanır. Yəni, Belçika-Fransa timsalında bu ortaya çıxmış bir məsələdir. Azərbaycanda da var. Biz neyiniyək ki, bizim böyrümüzdə Türkiyə kimi böyük bir güc olan, dilini başa düşdüyümüz, mentaliteti bizimlə neyini olan, ürəyi bizlə döyünən dövlət var. Və onun informasiya məkanı hər baxımdan bizə təsir eləyir. Bizim İnsanlar bunu başa düşməyə bilərlər, amma bizim ziyalılarımız, bizim jurnalistlərimiz, bizim bu sahə ilə bu və ya başqa şəkildə əlaqəsi olan hər bir fərdimiz bunu bildiyi üçün müəyyən məsələlərə irad bildirəndə də elə irad bildirməlidirlər ki, o yerində olduqları adamların qüruruna toxunmasınlar, onların zəhmətini yerə vurmasınlar. Mən niyə bunu deyirəm? Bugün Azərbaycan dövləti bu prosesi başlayanda, yəni, Dövlət başçısında bildirdiyi kimi biz hiss edirdik ki, nəsə bir Ermənistan tərəfindən hazırlıqlar gedir, müharibəyə hazırlaşırlar və bu prosesin bizim bir səhər oyandıq, gördük ki, artıq savaş başlayıb, biz vətən müharibəsində başlamışıq. Bu prosesin başlamasına az müddət qalmış, xatırlayırsınız ki, Azərbaycandan bir qrup Hikmət Hacıyevin, prezidentin köməkçisi Hikmət Hacıyevin rəhbərliyi ilə Türkiyəyə getdi və orada elan etdilər ki, Türkiyə-Azərbaycan media platforması elan olundu. O media platformasının işi nədən ibarət olacaq? Hansı məqamda hansı addımlar atılacaq, bunu biz peşəkarlar bir arxadan, belə zakuliz söhbətlərdən müəyyənləşdirib, bir də təhlil edilmək imkanımız var və hər bir bu sahə ilə əlaqəli olan insan da bundan xəbərdar olmalıydı. Və müharibə başlayan andan etibarən, indiyə qədər, heç vaxt olmamış qədər Türkiyə mediası Azərbaycanda baş verənləri öz daxili problemiymiş kimi işıqlandırır və bu təbii ki, elə-belə deyil ki, deməli, burada həm də müəyyən mənada Azərbaycan dövlətinin, Türkiyə dövləti ilə informasiya siyasətinin aparılması baxımından əldə etdiyi bir məqamlar var. Bunu başa düşmədən, bunu anlamadan əgər kimlərsə yerli medianı qınayacaq, nələrsə yazırlarsa, bu ya naşılıqdandır, naşılıqdırsa onda o adam bu haqda yazmamalıdır. İnformasiyasının məhdudluğundandırsa, o da bu baxımdan, yəni o insanın məhdud olduğunu göstərir, bu haqda yazmamalıdır. Mən isə burada daha çox qərəz, küskünlük, qısqançlıq görürəm və o Türkiyə mediasına bu prosesdə biçilmiş rol, çünki Türkiyə mediasının həm ənənəsi var, müharibə, savaş, force major jurnalistikasından bağlı ənənəsi 90-cı illərin əvvəllərindən, Balkanlardan, Şimali Qafqazdan, sonra içində yaşadıqları PKK terrorundan, İraq, Suriya, Liviya və digər onlarla başqa ölkələrdən o əldə edilmiş təcrübədəndir. Və bu təcrübə var, onların bu müəyyən nöqtələr var ki, idarə eləyən, onların refleksləri var. Bütün bunları nəzərə alaraq və bir də xarici əlaqələri güclüdür. Xarici auditoriyanın Azərbaycan həqiqətləri ilə təmin olmasında əsas rol Türkiyə mediasına verilib və onlar üçün hər cür şərait yaradıb və xüsusilə də
onların həssaslıqları və onların o təcrübəsi olduğuna görə onlara 2 dəqiqədən bir filan şeyləri paylaşmaq olmaz, filan şeyləri bu cür demək olmaz, deməyə də ehtiyac yoxdur. Yəni, dövlətin o müəyyən orqanları müharibə aparsın, daxildə təhlükəsizliyi təmin etsin, yoxsa kimlərisə Turanı, Elnarəni və digərini gütsün. Bu problemi aşmaq üçün onlara xüsusi status verilib. Yəni, bunu biz görürük. Bir də var Azərbaycan televiziyasıları və Azərbaycan mediasının çərçivədə təcrübəsizlikləri və bu cür force majorda uzun müddətdir ki, işləməmələri, bir çoxu da yeni yaranmış xəbər kanallarıdır. Onlar da daha ehtiyatlı olsunlar deyə, onlara da xüsusi başqa bir status verilib. Daha məhdud imkanlarla və daha məhdud inisiativ göstərmə, öz bacarıqlarını, yaradıcılıqlarını təqdim etmə razılaşdırılmasıyla. Yəni, burada məhdudiyyət var. Bunu əgər hər hansı bir media mənsubu, hər hansı bir peşəkar anlamır, başa düşmür, anlamadan, başa düşmədən, öz şəxsi küskünlüklərindən, qıcığından qınıyırsa, dediyim kimi, yaxşı bir şey deyil. Amma dediyim bu məhdudiyyətlərə və bu fərqli yanaşmalara baxmayaraq, Azərbaycan televiziyaları bu prosesdə necə çıxırlar? Çox alnı açıq çıxırlar. İnsanlarımız başa düşməlidir ki, dünyanın hər yerində kanallar ixtisaslaşıb. Var 24 saat xəbərlə yatan, duran, istehsal etdiyi məhsul xəbər olan kanallar. Bir də var kommersiya kanalları. Dövlət və ictimai kanalın da statusu başqadır. Dövlətin marağı nədirsə ona köklənirlər əsasən və ictimaiyyətin təbii ki. Burada əgər bir özəl televiziya, kommersiya maraqları olan və yaşaması üçün, yəni bugündən sabaha mövcud olması üçün o gəlirlərinin olması vacib olan kanallar varsa, onlardan birdən-birə bir gecənin içində çevrilib xəbər kanalı olmağı gözləmək olmaz. Və dünyada da təcrübə nədən ibarətdir? Əgər dövlət üçün bir situasiya yaranırsa, xəbər kanallarının gündəmi məlumdur, onsuz da işləri bundan ibarətdir. Onu 24 saat istehsal edirlər və digər kanallar, şov, marifləndirmə, əyləndirmə ixtisaslı kanallar isə mövcud verilişlərinin ümumi setqanı, o efir axışını dəyişməmək şərti ilə yönünü, mövzusunu buna yönəldirlər. Məsəl üçün, bir veriliş düşünün ki, bu veriliş müğənnilərlə, şov biznes nümayəndələrinlə müəyyən məsələləri müzakirə edir. O, həmən o mövzunu, məsələn, bizdə bu Qarabağ savaş mövzunu, məsələn, Bərdəyə atılan bu raketi və bu terror hücumunu politoloqlarla, ondan sonra müharibə reportyorlarıyla, daha belə deyim də, ictimai siyasi təfəkkürü formalaşmış şəxslərlə müzakirə etmə məcburiyyətində deyil. Bəli, ola bilər bir dəfə, iki dəfə. Onun auditoriyası, onun tamaşaçısı kimi görməyə alışıbsa, o adamlarla o mövzuda danışmaq lazımdır. Yəni, bunu insanlarımız başa düşməlidir ki, hər kanal özü nədirsə, ona uyğun bu mövzudan danışmalıdır. Ona görə də biz bunu, Turan, Elnarə, başqaları, biz xüsusən sosial şəbəkələrdə bunu dönə-dönə izah etməliyik ki, bizim insanlarımız da başa düşsün və bizim öz yerli mediyamıza, xüsusən də özəl televiziyalarımıza o bir az qərəzli stereotip formalaşıb, bizim televiziyalar baxılmır, bizim televiziyalar bacarmır, bu aşılsın. Bu müharibə dönəmi, bu savaş dönəmi həm də bizim yerli televiziyalar öz qabığını qırma dönəmi oldu. Yəni, hər kəs, hər televiziya, hər media orqanı bacardığından daha artığını edir. Və o müəyyən o zincirlər var idi qollarında, bunun obyektiv-subyektiv səbəbləri var. O məlum silahatlardan sonra da o zincirlər qırıldı. Nəsə edirlər. Burada nə qaldı? İnsanlarımız onsuz Türkiyə kanallarına baxırdı, yenə də ora baxırlar. Onlara gecə-gündüz başa salmaq lazımdır ki, heç onlardan nəticə etibarı ilə, təbii ki, müqayisə olunmazdır. Geri qalmayan öz kanallarımız var. Real TV-miz var, nə bilim, ARB24-müz var, xəbər kanallarından biz danışırıq. YouTube-da fəaliyyət göstərən televiziya kanallarımız var. Bax, onlar da əladır, onlar da gözəldir. İnsanlarımız ora baxmasa da, bu stereotip ki var, baxılmır, pisdir. Bu dağlar, bu dağılandan sonra yavaş-yavaş biz bu məlum o Belçika sindromunu tam mənası ilə qırmasaq da, özümüzü də qəbul edərik. Amma dediyim ki, Melan xanım, burada qərəz, paxıllıq, göz götürməzlik, küskünlük, kənarda qalmışlıq, natamamlıq kompleksindən çox təsir olsun ki, adını ziyala qoyduğumuz, adını ictimai rəyə təsir etmə imkanları nöqtəyi nəzərindən deyirəm də, ictimai xadim qoyduğumuz şəxslər yenə də yanlışlıqla yanlış yönləndirilir. Məsəl üçün, Bərdəyə raket düşüb, Real TV
Azərbaycan Dövlət Televiziyası, İctimai Televiziya, digər özəl kanallarımız canlı yayındadırlar. Oradan reportajlar verirlər. Özü də ki, yəni bütün məhdudiyyətlərə, maddi, mənəvi məhdudiyyətlərə baxmayaraq, eyni anda görürsən ki, statuslar yazılır sosial şəbəkələrdə və digər yerlərdə müzakirələr açılır. Türkiyə televiziyaları hadisə yerindədir, bizim televiziyalar yatır. Axı yatmır, bax bu qədər. Ya sən baxmadan, araşdırmadan bunu yazırsan, bunu yazırsan sən ağıllı adam deyilsən, bunu tam əksi şəklində bir ifadədə işlədə bilərəm. Və yaxud da ki, sən deməli burada artıq qərəz, manipulyasiya ilə məşğulsan. Bu biz nəyə bənziyir? Bu məqamda biz vətən savaşı aparırıq. Qarşı tərəf, düşmən tərəf, yəni mat vəziyyətdədir. Özünü, o təbliğatını nəyinlə, o dağılmış təbliğatını bərpa etməyə çalışır. Biz Azərbaycanla müharibə aparmırıq. Biz Türkiyə ilə, biz Pakistanla, biz Marsdan gəlmiş xüsusi desantlarla mübarizə aparırıq, müharibə aparırıq. Azərbaycan bu savaşda yox deyirlər ha. Eyni şəkildə də. Azərbaycan mediası heç nə eləmir. Azərbaycan televiziyaları yatır. Ancaq və ancaq o pul qazanmaqla, pul yeməklə məşğuldurlar. Bu cür yanaşanlar da var, bu lap dəhşətlidir. Deyənlər var ha, eyni, bax, o məntiqlə yanaşanlardır. Biz necə ki, deyirik, savaşı Azərbaycan aparır. Savaşı Azərbaycanın Ali Baş Komandanı birbaşa idarə edir, koordinasiya edir və Azərbaycan diplomatiyasının indiyənə kimi qurduğu o konfigurasiyada da bizim müttəfiqlərimiz var. Biz bunu necə deyiriksə, yerli mediamızla bağlı da eyni şey deməliyik. Təbii ki, maddi, mənəvi, təcrübə, çatışmazlıqlarımıza baxmayaraq, bu prosesin əsas informasiya istehsalçısı, daxili auditoriyanın əsas informasiyaya təmin edilməsi üçün lazım olan bütün rıçaqlar bizim yerli mediamızdır. Türkiyə mediasına burada böyük bir rol verilib, Türkiyə mediasının önü açılıb və Türkiyə mediası burada avantqard rolu oynasın deyə strateji məqsədlər naminə onlara üstünlüyü verilib. Amma bu o demək deyil ki, biz xüsusilə də peşəkarlar, tamaşaçı üçün fərqi yoxdur, informasiyanı almaq istəyir, çevirir, hardan görür, oradan da baxır. Biz peşəkarlar bu sahədə müəyyən mənada əlaqələri və təcrübəsi olan şəxslər dönə-dönə bu dediyimizi, mənim bu dediyimi adi insanlarımıza, tamaşaçılarımıza çatdırmasaq, biz bu sahədə uğura, inkişafa nail ola bilməyəcək. Yenə də bir ifadə var, çox önəmli bir ifadədir. Adın çıxana kimi canın çıxsın. Bax, o adın çıxana kimi canın çıxsın məsələsi bu dəqiqə bizim yerli mediyaya, xüsusilə də yerli televiziyalara tam uyğundur. Yəni, bir ad çıxardıblar, yəni o nə qədər istəyir, yaxşı iş görsün, əziyyət çəkir gecə-gündüz ortaya, ən az minimal maddi imkanlarla iş qoyur, kimlərsə də çıxır deyir ki, elə deyil, pisdir, heç nə eləmirlər və yenə də bu adın qalmağında rol oynayırlar. Düşünürəm ki, ölkədəki hərbi vəziyyətlə bağlı bir çox insanlar yəni daha diqqətli olmalıdır. Əslində, ölkəmizdə gedən savaş bir növdə tərbiyələndirmə aparır. Doğrudan da, mən çox istəyərdim ki, bax, bu cür insanlar elə bu savaşdan sonra tərbiyələnsinlər. Bir də gələk o məsələyə ki, sosial şəbəkələrdə paylaşımlara, hər bir paylaşımı etmək olmaz. Yəni, mən istəyərdim buna da toxunaq, bunu da izah edək. Çünki insanlar müxtəlif VPN proqramları ilə ödənişlimi, ödənişsizmi girirlər, bu paylaşımları edirlər. Yəni, bu məsələlərə də toxunaq ki, yəni əslində biz, misal üçün deyirlər ki, gəldi xarici jurnalistlər Gəncədən çəkdi, yazdı da, paylaşdı da. Bizə niyə olmaz? Elə yəni, reaksiyalar verirlər. Amma gəlin bir bunları fərqləndirək də. Yəni, mən orada ona toxundum. Bu vaxtda biraz geniş danışaq. Yəni, dediyim kimi, dövlətin məqsədi var. Savaş aparıram. Bu savaşın birbaşa ordunun, əskərin apardığı hissəsi var. Əsas hissəsi budur. Bir də bunun diplomatiya hissəsi var. Əsas hissə həm də odur. İnformasiya siyasi, bundan bağlı savaşı da var. Bir daxı fake paylaşımlar bəli, da çoxdur. Burada biz nə inə bilərik? Bizim imkanlarımız, yəni hər baxımdan o qədər deyil, Türkiyə mediası bizə bu sahədə yardımcı ola bilər. Bu, dövlətin ümumi strategiyasıdır. Bu iş qurulub, hədəf nədir? Qələbədir. Bir də bizim məhdudiyyətlər, dediyim kimi, niyə görə, məsəl üçün, onlara azadlıq var, onların təcrübəsi var və onlar bu proseslərdə nəyi necə etmək olduğunu bildikləri üçün. Bizdə isə ola bilər ki, nəzəri biliklər var, amma təcrübə olmadığına görə biz yanlışlığa yol verə bilərik. Burada kiçik bir yanlışlıq böyük fəsadlara gətirib çıxara bilər. Dövlət bax, bu nöqtəyi nəzərdən prosesə baxır və bizə qarşı da ona görə də o məhdudiyyətlər tətbiq olunur. Ona görə də bizim jurnalistlər istədiklərinin, bacardıqlarının yox,
onlara verilən imkanı maksimum edirlər. Bunu hər kəs başa düşsün. O çıxaldı o paylaşımlarla bağlı. Mən orada biraz rahatam. Niyə görə? Ona görə ki, mən belə düşünürəm ki, burada da çox ideal şəkildə informasiya siyasətini, bu mühiti idarə edən şəxslər, bir, bu mənim şəxsi baxış bucağımdır, idarə olan xaos yaradıblar. Bəzən rəsmilərin dediyi və yaxud da ki, inkar etdiyi bir fake-i kütləyə çatdırmaq üçün hazırlanmış müəyyən materiallar daha çox effekt olur ki, ona baxanda istərsən şura altı fikirləşsən ki, ah, bəs deyirlər burada Suriyalılar döyüşür, sən demə burada orta statistik Azərbaycan hərbiçiləriymiş, özlə ləhcə ilə falan danışırlar. Yəni, bildizdə nə demək istəyirəm? Bu daha effektiv olur. Ona görə orada problemlər yoxdur. Sabotaj etmək istəyən, provokasiya etmək istəyən, aranı qarışdırmaq istəyənlər var. Onlarla bağlı, məncə, hər birimiz ayıq, sayıq olmalıyıq. Düşünürəm ki, bugün Turan da, yəni arxa cəbhədə heç də az iş görmür. Sosial şəbəkə üzərindən mən misal üçün postları xüsusilə izləyirəm. Dövləti üçün, milləti üçün lazımı paylaşımlar edir. Və örnək olacaq, yəni vətəndaşdır, örnək olacaq jurnalistdir, örnək olacaq media işçisidir. Ona görə də çox xahiş edirəm, bugün hər birimiz çox ağıllı, çox səliqəli və elə lazım olanda çox diplomatik paylaşımlar etməliyik. Ona görə də diqqətli olun, heç bir emosiyalara qapılmaq vaxtı deyil, bir bunu deyə bilərəm, heç bir aqressiyaya da qapılmaq vaxtı deyil. İntriqa aparmaq vaxtı heç deyil. Bəli, heç intriqaya da getmək lazım deyil. Təşəkkür edirəm Turan gəldiyiniz üçün. Çox sağ olun, gözünüz realda olsun. Gün ərzində cəbhə bölgəsindən, xüsusilə də Bərdədən ən son məlumatları sizə çatdıracaq. Salamat qalın.